xəstəliyə, hepatit C xəstəliyinə mən 2007-ci ildə özümü pis elədim, yoxlamaya getdim. Qaraciyərim biokimə və analizlərimi verib, hiss etdim ki, özümdə hepatit C xəstəliyi var. Bu hepatit C xəstəliyi haqqında bir çox həkimlərə müraciət etdim. Onlardan yüksək yeri bu sahəni bilmədiklərinə görə çox pis vəziyyətlərə düşdüm onların müalicəsindən sonra. Bir çox yerlərə getdim, müraciət elədim, bir çox klinikalarda oldum, ancaq bu sahəni mütəxəssis tapa bilmədim. Bundan sonra vəziyyətim getdikdə ağırlaşdı, getdim İran Respublikasına, orada da müalicəni bir çox şəhərlərində analizlər verdim. O analizlər müzakirələr elə oldu ki, bu xəstələrin məndə heç başı yoxdur. Sonradan qayıb gəldim, dedilər ki, daha yoxlatdığında İranda da bu xəstəlik yoxdur. Ta sən ne qorxursan ki? Dedim, yox, mən səhhətim pisdir. Mən həmin şəhərlərə də inanmıram. İranın bəzi şəhərlərində olmuşam. O cavablara da inanmıram. Ondan sonra gəlib getdim Tehrana. Tehranda bu xəstəliyi analizim verdim mərkəzdə, İranın ən böyük laboratoriyasında. Orada bu xəstəlik aşkar olundu. Yəni, məndə hepatit C xəstəliyi təsdiq olundu. Orada bir çox həkimlərə, bir çox profesorlara müraciət etdim. Onlar dedi ki, burada gərək qalmalısan, müalicə belədir, elədir. Ümumiyyətlə, baxdım dedim ki, orada da çox elə bir profesor yanında oldum. Qaraciyərin ümumiyyətlə bu spesialistliyi yoxdur. Yəni, hepatologlar olmalıdır ki, bu sahəni yaxşı müalicə eləsinlər. Ciyər həkimlərinə bir çoxla müraciət elədim, heç bir effekt almadı. Qayıdıb gəldim, yenə də belə sistemlərlə özümü saxladım. Sonradan televiziyada da baxırdım, gördüm ki, Könül xanım belə bir adlı adam var. Sonra onunla maraqlandım. Atlıxan Bayramov, 61 yaş, müraciət edib bizə 2016-cı il dekabr ayında. Deməli, bu xəstə bizə müraciət edəndə özünün özü çox savadlı insandır. Bizə müraciət edəndə artıq çox şeylə məlumatlı bir adam idi və dedi bizə ki, deməli, ancaq qaşınma əlamətləri var bu xəstədə, narahatçılıq, yorğunluq, iştahsızlıq, hətta əvvəlki enerjinin tükəndiyi, yol gedəndə təngi nəfəsliyin olması və bir çox belə şikayətlərlə müraciət elədi. Əllərində ləkələrin olması. Deməli, bu xəstəmiz çox maraqlı bir şeydir. Mən buradan vurgulamaq istəyirəm bizim xəstələrimizə də. Deməli, xəstədə hepatit C virusu olur. Deməli, bizə mənim yanıma gələnə qədər hepatit C virusu digər başqa həkimlər tərəfindən müalicə olunmuş xəstə idi. Və özünün deməsinə görə hepatit C virusunu müalicə etsəm də qaraciyərin vəziyyətini mən düzəldə bilmirəm. Hadisələri bütövlükdə danışdım, dedim, narahat olma. Həm də onun həkimlikdən əl olaraq çox belə insanpərvərliyi, insanla yaxşı davranış qaydaları, elə bir, hələ başlamamışdan elə bir ki, müalicə edir adamı. Mənə yoxladı, dedi ki, narahat olma, sənə bilməm ki, lazımdır, müalicə edəcəyik. Onun müalicəsindən sonra bir müddət keçdi, bütün səhhətimdə dəyişikliklər baş verdi. Elə bir sanki, qabaqlar elə bir ağzından da elə bir qalın gəlirdi. Yəni, xəstəlik mənə o dərədə dağılmışdı. Bunun müalicəsindən sonra, bir kurs müalicəsindən sonra tam dəyişiklik yarandı məndə. Sonra ikinci müalicə, özü də aparatda yoxlayanda dedi ki, mən dediklərim alınır. Sonra da yazdıqları, ümumiyyətlə, dərmanları da özüm nəzərdən keçirdim, çünki bu haqda çox maraqlanırdım. Baxıb deyirəm ki, çox güclü dərmanlarda effekti də yüksək dərəcədə. Bir xeyli müddət keçəndən sonra tam elə bir ki, məndə ağırdı bu xəstəlikdə, yəni artıqca seroz addım atırdı. Könül xanımın müalicəsindən sonra özüm necə lazımdır, o da hiss edirəm. İndi də elə bir ki, yüksək dərəcədə hiss edirəm, ki, sanki o xəstəlik məndə yoxdur. Mən hər anına elə bir yatanda da, duranda da, həyatımda həmişə demişəm ki, ölənə qədər sənə təşəkkürümü bildirədim. Çünki
Həqiqətən Azərbaycanda belə həkimlər bəlkə də yoxdur. Çünki öz sahəsini bilmək, hər bir həkim bir stomatolog da deyir gəsən malik eləyəcəm. Elə, cəllad deyir gəl malik eləyəcəm. Olmaz belə şeylər. Mən ümumiyyətlə, insanlardan xahişim budur ki, mütəxəssisə müraciət eləmək lazımdır. Bu cür mütəxəssisə insan həyatın ən qorxulu bir vaxtda həyatı xilas edə bilirlər. Yoxsa ki, lazımsız həkimlərə düşdür, həyatın sönür. Yəni, sonradan da deyirlər, ay, bu belə oldu, o belə oldu, o lazımdır. Yəni, belə mütəxəssislər tapmaq lazımdır. Əgər qaraciyərində hər hansı bir problemin varsa, könül xanım ki, mütəxəssislər müraciət elə, o sənə həyatını şıxlandıradır. Yəni, insanın o necə müalicə etmək, tüm qaydaların o yüksək dərəcədə bilir. Mən ona elə ki, indi həyatdə yaşamama görə təşəkkürmə bildirirəm. Mən elə bilirəm ki, o Şəhvar əlim məni uzatmaq edir, mənim də həyatım dəyişə bilərdi. Çünki mən vaxta oxumuşam ki, nələr baş verir. İndi onun belə Şəhvar əlləri mənə kömək oldu. Onun belə bir müalicəsi yüksək dərəcədə mənə təsirli oldu. Belə valla demək pis çıxmasın. Yəni, mən bütün dünyaya gəlmişəm, belə həkimlər rek olur. Mənə bir tapılmır belə həkimlər. Belə mütəxəssislər, yəni bu sahəni bu cür profesionalla bilmək hər adıma məhsus deyil. Mən cürbəcə həkimlərlə yaxınlıq eləmişəm, olmuşam. Azərbaycanda bəlkə də 50 həkim bir profesorun yanında olmuşam, onlar elə bir ki, ad daşıyırlar. Yəni o sahənin profesoru vermək, valla mən deyərdim ki, əgər mənim sahəmə aid olsaydı, onlara düşmür. Attestasiya eləsən, onlar keçə bilməz. Yəni, müasir dövrün müalicələri ilə tanış olanda, bax, görsən, Könül xanım yüksək dərəcədədir. Məsələn ki, mən gəldiyim o dünyanın yüksək həkimləri ilə əlaqədə oldum, bax, o səviyyədə yüksək dərəcədə bilən bir adamdır. Həqiqətən öz sahəsini bilən adamdır. O, öz sahəsini bildiyinə görə də mən şəfa tapdım. Mənim elə ki, ölümdən əvvəlifə qalmışım. Yəni, vəziyyətim son dərəcə pisidir. Özüm hiss edirəm, özüm maddi səbəbdə adama oxuyub bilirdim ki, mənim nə qarşılayır, nə gözləyir. Qaraciyər çox qorxulu bir xəstəlikdir. Çünki o insan orqanizminin laboratoriyası olduğuna görə, onda bir fəsadlar baş verəndə ölüm hazır olur. Gərək onu elə müalicə eləyərlər ki, o öz müalicə əhəmiyyətini tapsın. Buna görə də Könül xanım da bu təcrübə yüksək dərəcədədir. Onun apardığı müalicələr yüksək olur. Hazırda mən özümlə ona nümunə ola bilərəm ki, mənim həyatım o qatardı, mən ona ölənə qədər təşəkkürümü bildirirəm. Çox dərmanlı və bütün sanki bir dastan ilə gətirdiyi reseptlər, gətirdiyi analizlər, bütün hər şeylə tanış olandan sonra, ətrafı müayənə edəndən sonra xəstəni, mənim oldu ki, bu xəstəmizdə də qaraciyər sirozu var. Və xəstənin diaqnozu oldu, hepatit C virusundan sonraki qaraciyər, dekompensa qaraciyər sirozu və xəstə adiyyəti üzrə FGDS, yəni qastoskopiya müayinəsindən keçdi. Şükür Allaha, yəni genişlənmiş venaları yox idi. Amma xəstəyə başa salındı ki, yəni müalicəni başlayırıq, yəni yenə də sizin bizə lazım olacaq doğru dürüst, deməli, dərman qəbulu, yəni məsuliyyətli şəkildə dərman qəbulu və dieta. Pəhriz mütləq gözləmək sizə vacibdir. Və bu xəstəmizi də müalicəyə götürdük və üstündən bir aydan sonra, şəxsən mən özüm Atlıxan müəllimi tanımadım, çünki nəyə görə bu xəstələr tək həkimdən asılı deyil. Bunlar gərək özləri öz dietalarına ciddi şəkildə riayət eləsinlər. Savadlı xəstə olduğuna görə də bizə çox kömək oldu onun. Yəni, hal-hazırda xəstəmizin vəziyyəti stabildir, qaşınma yoxdur, özünü çox normal hiss edir dediyi əvvəlki bütün əlamətlər demək olar ki, yoxdur dediyinə görə özünü çox normal hiss edir və elastografiya göstəriciləri bu xəstəmizdə çox önəmlidir. Məsəl üçün, əvvəl bizə müraciət edəndə elastografiya 36 kilopaskal göstərirdisə, hal-hazırki vəziyyət 16-17 kilopaskala qədər qaraciyyədə irəliləşmə demək biz qeyd edirik. Və ümid edirəm ki, belə vəziyyətdə getsək və gələcəkdə ağırlaşmalarla az üzləşəcəyik və Atlıxan müəllimə də buradan şəfalar diləyirik və bütün ağır xəstələrimizə Allahdan şəfalar diləyirik.